Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Qəbələnin Vəndam qəsəbəsində Duyma İstirahət Mərkəzinin tam yaxınlığında 10 sot torpaq sahəsi satışa çıxıb. Torpaq sahəsi birbaşa dağ ətəyi yerdədir. Gördüyünüz kimi həyətindən birbaşa dağa çıxışı var. İraq astarı var, kommunal xətləri, qazı, suyu, işığı, interneti hamısı həyətindədir. Yəni yanından keçir. Suyu birbaşa həyətinə qədər çəkilib. Yəni bura su çəkmək özü elə bir müəyyən bir summa aparır. Qiymət təcil olduğu üçün çox aşağı qiymətə satılır. Bu ay sonuna qədər qiymətdə keçərlidir. Sonunda qiyməti vurğulayacağım. Qapıya qədər yolu asfaltdır. Həm turizm üçün, həm yaşayış üçün tikili eləyib əlverişli şəkildə istifadə edə bilərsiniz. Bura dağ tərəfdir. Həyətindən birbaşa dağa çıxışı var. Yəni həm həyətində ev tikib, arxa tərəfdə, dağ tərəfdə qəşəng besetka qoyursunuz. Yəni gözəl istifadə edilməsi bir torpaqdır. Yəni hazır sənədli çıxarışlı ərazidir. Qiymət bir sotun qiyməti təcil olduğu üçün 5000 manatdan təklif olunur. Yəni bu ərazidə, bu hissədə, nəinki bu hissədə, Vəndam qəsəbəsində bu qiymətə torpaq yoxdur. Yəni təcil olduğu üçün bu qiymətə təklif olunur. Bütün kommunal xətləri qaydasındadır. Kimə maraqlı olsa 070 654 36 00 nömrəsində əlaqə saxlaya bilərsiniz. Sağ olun, izləmədə qalın.